Martın 1-də başlayan Antalya Diplomatiya Forumu başa çatdı. Forumun bağlanış mərasimində Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan forumun necə keçməsi ilə əlaqədar çıxış etdi. Daha sonra isə jurnalistlərin suallarını cavablandırdı. O bildirdi ki, forum olduqca məhsuldar keçdi. Qarşıda duran əsas məsələlərin müzakirəsi baş tutdu. Bilirsiniz ki, hal-hazırda davam edən İsrail və Fələstin arasındakı müharibə Antalya Diplomatiya Forumunda geniş müzakirə edildi. Bugünlərdə ateşkəs razılaşmasına dair məsələlər müzakirə olunur. Ramazan bayramına qədər ateşkəsin əldə olunması istənilir, arzu edilir və Türkiyənin də bu məqamda dəstəyi danılmazdır. O cümlədən də digər bir qaynar nöqtə Rusiya və Ukrayna arasında olan müharibə də burada müzakirə edildi. İki il bundan öncə Antalya Diplomatiya Forumunun ikincisində çox önəmli addımlar atılmışdı, ancaq danışıqlar prosesi bir nöqtədə artıq dayanmışdı. Bugün Hakan Fidan'a verilən suallar içərisində bu mövzuda yer almışdı. Hansı ki, bu forumda Rusiya və Ukrayna arasındakı danışıqların yenidən inkişaf etməsi gözlənilirmi deyə sual verildi. Hakan Fidan isə öz növbəsində əlbəttə ki, ateşkəs çox vacibdir. Minlərlə günahsız insan bu şəraitdə, müharibə şəraitində ölməsinə göz yummaq olmaz. Beləliklə, Rusiya və Ukrayna arasında da tezliklə ateşkəs elan olunmalıdır deyə qeyd olundu. Həmçinin Fələstin məsələsinin müzakirəsinə geniş yer verdiklərini söylədi Hakan Fidan və Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla görüşündən danışdı, bildirdi ki, Cənubi Qafqazdakı sülh prosesi ilə bağlı iki Xarici İşlər Nazirləri arasında müzakirələr aparılıb. Antalya Diplomatiya Forumu 3 gün boyunca çox vacib məsələlərin müzakirə olunduğu bir yerə çevrilmişdi. Biz də buradan an bə an xəbərləri ötürməyə çalışdıq. Ümid edək ki, forumdan sonra 2 il bundan öncəki olduğu kimi yenidən müharibə ocaqları, müharibə bölgələrinin nümayəndələri Türkiyədə gəlib görüşəcəklər və buradan bir ateşkəs xəbərini vermək qismət olacaq. Antalya Diplomatiya Forumu başa çatdı, biz öz işimizi isə davam etdiririk. Çalışın, xəbər olan tələbatınızı real ödəyin.